Avropa Liqasındakı təmsilçimiz Qarabağın rəqibi məlum olub. Unikal xəbər verir ki, Qarabağ 8-1 final mərhələsində Bayer Leverkusen klubu ilə qarşılaşacaq. Xatırladaq ki, Qarabağ Almanya təmsilçisi Bayer Leverkusen ilə bu mövsüm UEFA Avropa Liqasının qrup mərhələsində də qarşılaşıb. Hər iki maçda Bayer təmsilçimizə qalib gəlmişdi. Qeyd edək ki, 8-1 final mərhələsinin ilk oyunları martın 7-sində, cavab görüşləri isə bundan bir həftə sonra reallaşacaq.